Binəqədidə ağaclıq ərazidə yanğın baş verib. Fövqəladə Hallar Nazirliyinin əməkdaşları tərəfindən yanğın məhdudlaşdırılıb. Bugün axşam saatlarında Nazirliyin 112 qaynar telefon xəttinə Bakı şəhərinin Binəqədi rayonunda ağaclıq ərazidə yanğın olması barədə məlumat daxil olub. Dərhal əraziyə Nazirliyin Dövlət Yanğından Mühafizə Xidmətinin, Xüsusi Riskli Xilas Etmə Xidmətinin və Mülki Müdafiə Qoşunlarının şəxsi heyəti və texnikası cəlb olunub. Həyata keçirilən operativ tədbirlər nəticəsində qısa zamanda yanğının ətrafa yayılmasının qarşısı alınıb və yanğın məhdudlaşdırılıb.